Bütün hamınızı salamlayıram. Bir dənə üzr istəyirəm orada mürgüləyən qardaşı, bir dənə gürültülü alqışlayaq ki, o ayılsın. Tak, əla, əla dostlar. Qardaş, burası bir məsləhət görürüm, orada yatmaqdansa 20 manat burada verir ki, naçala yazdırıb internet salonda yatardın, o heç problem deyil. Deməli dostlar, mən oturdum, fikirləşdim, neyiniyim, çıxım, çıxmayım, Mürsələ dedim, ay Mürsəl, bəlkə çıxmayım, çox götür qoy elədim. Mürsəl doğrudan sağ olsun, mənə təsəlli verdi, 30 lirə mənim qabağında dedi, sabuy, məsləhətdir, sən çıxma. Amma mən onun əksinə qərara gəldim ki, çıxım, mövzu nədir? Dostlar, biz çox cılızlaşmışıq, həqiqətən də, deyim niyə? Baxın, qabaqlar insanlar nə edirdi? Götürərdi nizəni, gedərdi meşiyə, mamont ovlayardı, düzdür? İndi bir anlıq təsəvvür eləyim, bu mamontdur, bu fildir. Bax, bu eksponatların içində insanı tapın. Niyə tapa bilməyək? Çünki çox balacadır, amma ürəyi var idi. İndi həmin o mamontu öldürən qardaş əlində şəpit mətbəxtə tarakanı öldürə bilmir. Qardaş, çox cılızlaşmışıq. Başqa bir şey deyim, həmin qardaş gələrdi, dubinkanı götürərdi, bir dənə xoşuna gələn xanımı seçərdi, iki kəlmə söhbət eləyərdi. Ya sözü tutardı, sözü tutmasa dubinkanı alından tutuzdurardı, saçından götürərdi, gətirərdi mağaraya. Bu belə idi. Amma indi həmin o mağara şəhərin ortasında olmasa, onun kapital remontu olmasa, içində baxalı mebel olmasa, qızın dədəsi gəlir, dubinkanı əlindən alır, alnının ortasından iki dənə geyindirib, əlində də iki dənə baş ağrısı dərmanı verib gedir. Çox cılızlaşmışıq, dostlar. Keçək qadınlara. Bax, əvvəl hamilə qadın ürəyi çiyələ istəyəndə nə edirdi? Dururdu, gedirdi, hamilə ayını tuturdu, döyürdü, əlindən çiyələyi alıb yeyirdi. Amma indi nətərdi? İndi kişiyə deyir ki, dur get mənə çiyələk tap. Yazıq kişi gecə durur, ki də fırlanır, ora bura çiyələk tapa bilmir. Bir dənə çiyələkli saqqız alıb gətirir, verir ki, biraz başını qat. Çox cılızlaşmışıq. Əvvəl nətər idi? Əvvəl qadınatla gedərdi, yadına düşər ki, mən hamiləyəm. Düşərdi 5-6 dənə uşaq dünyaya gətirərdi, yıqardı hamısını belinə. Gətirərdi, tulyardı mağaraya, qulaqlarını da zilyonkalıyardı ki, başqa uşaqlardan seçilsin. Düzdür? İndi nətər? İndi qadın hamilə olur, bir dənə uşaq dünyaya gətirir, deyir, mən təsdiqləyirəm, niyə figuram pozular? Sən genofondu pozusan, xəbərin yoxdur. Sonra nə olur? Bir uşaq olur, 100 dəfə uziyə getsən. Sən canın onun qulağını çək göstər. Sən canın onun əyağını çək göstər. Uşaq artıq selfie eləyir sənə. Belə şeylər. Və bu da azmış kimi qadın deyir ki, mən dünyaya uşaq gətirəndə mənim yanımda olmalısan. Niyə? Çünki mən çəkdiyim acılara şərik olmalısan. Kişinin kiçik toyu olanda sən onun yanındaydı. Acılarına şərik idi. Çox cılızlaşmışıq. Biz başqa cür olmuşuq. Biz elə insanlar olmuşuq ki, sakit okeanı özündən çıxardan adamlarıq biz. Biz şirin tutuq xittəyindən divara diriyib, ona yanıtmaz dedizdirirdik. Amma indi bir dənə papuqaya iki dənə söz örgədə bilmirik. Çox cılızlaşmışıq. Götürək başqa şeyi. Bax, indi nətərdir, asan, telefonu götürdün, qoydun qulağına, haradasan, əmi? Filan yeri, papam deyir, gəl bizə nəmdən, aha, qabaq necə idi? Atam deyirdi ki, get əminə deyilən bizə gəlsin. Minərdən atın belinə, gəldin, yarım saatdən sonra düşdün ora. Əmi, papam deyir ki, bizə gəlsin. Nə vaxt gəlim? Minərdən ata, gəlib düşərdim. Papa deyir, nə vaxt gəlim? Papa deyər, nə vaxt ürəyə istəyir? Allah, əmi deyir, nə vaxt ürəyə istəyir? Əmi deyərdi, üçüncü gün gəlsəm, onlar təzlər otardır. Yəni, indi çox asanlaşıb bu proses. Qabaq nətər idi? Sərkarda qılıncı götürərdi, gedərdi, torpaqları işğal eləyərdi, ora-bura sevdiyi qadını gətirərdi, deyərdi, bax, bu torpaqlar hamısı sənin. Ə, indi dübəndən yarım sot torpaq alıb hədiyə eləyə bilmirsən, qıza? Həqqi cılızlaşmışı. Qabaq nətər idi? Kişi-kişini duelə çağırardı, vurardı, öldürərdi, turlayardı quyuya. İndi direktdə çağırır, söhür, atır bloka. Cılızlaşmışıq yoxsa yoxdur, oradan cılızlaşmışıq. Qabaq Fərhad nəyə yərdi? Külüncü götürərdi, gedər ikirinə görə dağları çapardı. İndi qaqaş qaşını çapıb bura pirsin qoyub qıza şirinliyə eləyir. Yəni, bu belədir. Əvvəl üz qırpmaq, indi üz qırpmaq çox asan da olub. Üz qırpmaqdan öncə krem, üz qırxandan sonra, nə bilim, tük tökmək üçün 50 dənə üsuldur. Qabaq, babadom əlim bilər, 4 dənə rekvizitim var idi. Pamazok,
sabın, lezva, bir de ən axırıncı mütləq qazet. Kəsilən yerləri yapışdıra-yapışdıra gedirdi. Oğlan tanıyıram, birinci səfər üzünü qırxıb şəhərə çıxanda məqalə ilə çıxmışdı üzündə. Riyallıqdır, cıvızlaşmışıq. Sonra bax, qabaqlar bir qadın 5 dənə uşağa baxırdı, yemək pişirirdi, evi silirdi, heyvanlardan qoruyurdu və bunun hamısını bir dəfəyə elirdi. İndi 5 qadın bir uşağa baxa bilmir. Nyanka tutursan, nyankanın özünə də bir dənə nyanka tutursan. Cıvızlaşmışıq yoxsa yox? Qabaqlar, onlar bir dənə vərəqə baxıb yadımdan çıxıb, çox cıvızlaşmışıq deyə yazmışıq. Aha. Hə. Mükəmməl söhbətdir. Əvvəllər insanlar nərmənazik, normal fiquralı olardı. Televizorun dalı yek olardı. İndi televizor naziklənib. Adamlar biraz böyüyür. Əvvəl mağaradan bir dənə arıq qaqaş çıxardı. Qaqaşa böyürdən baxardı, rajok oxşayardı. Amma dalından nə çıxardı? Şir. Şir gəzdirərdi. İndi şir boyda qaqaş Tarqovda zvanok it gəzdirir. Cılızlaşmışıq, qardaşlar. Bax, üzdə dəyişiklik eləmək bir dəqiqə çox asandır. Botoks, qaş almaq, gözün rəngini dəyişmək, silikon filan. Əvvəl iki dənə sənin variantın vardı. Ya bıx saxlayırdın, ya saxlamırdın. Özdə bu həm kişilərə aid idi, həm də qadınlara. Üzr istəyirəm, bir dəfə də görüm nə qalıb cılızlaşmadan. Aha, hə, çox gözəl. Əvvəl qıza məktubu nətər yazardın, oturardın, bir dənə məktub, bir qadın...